Mənim üsullar silah çəkdirən icra Tirzən kənd icra nümayəndə Əhməd Əhmədovun saxta saxta sənət verdiyi Həsrətov Əzim və onun dəstəsi idi. İsmayıllı rayon sakini Dönməz Məmmədova silahlı hücum olunub. O iddia edir ki, bu hücumun arxasında bir sıra məmurlar dayanır. Dönməz bəy ona olan hücumla bağlı ölkə başçısından kömək istəyir. Mənim bu gecə vaxtı sizi bura dəvət etməkdə əsas məqsədim uzun müddətdir hüquq mühafizə orqanlarına və dövlət başçısına etdiyi müraciətlərin nəticəsiz qalması. Ayın 14-ü iyun saat 18:15-də öz iş yerimdə qəsdən mənə arxadan vurulma və üstümə silah çəkilməsidir. Bu haqda Baş Prokurorluğa və Daxili İşlər Nazirinə teleqramla müraciət etmişəm və üzümü bir daha möhtərəm prezidentə tutub bildirirəm ki, İsmayıllı rayonunun Tirzən kənd icra nümayəndəsi Əhməd Əhmədov və onu himayə edən bəzi məmurların verdiyi saxta sənədlər əsasında mənim həyatım təhlükədədir. Mən möhtərəm prezidentimizdən kömək gözləyirəm və xahiş edirəm mənim həyatımı qorusun. Dönməz bəy bildirir ki, bir neçə dəfə İsmayıllı rayonuna təyin edilmiş yeni icra başçısına da müraciət edib, lakin müraciətlərinə heç bir cavab verilmədiyini deyir. Yox, dəfələrlə müraciət etmişəm, hələ bu günə qədər hələlik bir münasibət bildirməyib. Bu haqda mən təzə icra başçısı haqqında heç bir söz deyə bilməzəm, ancaq mən əsas odur ki, dəfələrlə müraciət etmişəm və yerli İsmayıllı prokurorluğunda bu iş araşdırılır, ancaq çox təəssüflər olsun ki, illərdir yerli hüquq mühafizə orqanları olmuş, yetmiş bu məsələyə bu günə qədər də münasibət bildirmirlər. Kimi və nəyi gözləyirlər, onu bilmirəm. Buna görə də mən dövlət başçımızdan kömək gözləyirəm. Mənim üsullar silah çəkdirən Tirzən kənd icra nümayəndəsi Əhməd Əhmədovun saxta sənət verdiyi Həsrətov Əzim və onun dəstəsi idi. 102-də müraciət eləmişəm, Daxili İşlər Nazirliyində, Baş Prokurorluqda teleqrama vurmuşam. Və ayın 17-si Baş Prokurorluqda mənə zəng eləyib, hadisə ilə əlaqədə maraqlanıblar. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.